Hadisə Bakı-Quba yolunun Siyəzən rayonunun Beşdam kəndi ərazisində qeydə alınıb. Mercedes Vita markalı nəqliyyat vasitəsi Quba istiqamətinə hərəkətdə olarkən əks istiqamətdə gələn Opel markalı maşınla toqquşub. Nəticədə hadisə yerində 2 nəfər həyatını itirib. Yaralılar Siyəzən Regional Diagnostika Mərkəzinə aparılıb. Siyəzən Regional Diagnostika Mərkəzindən bildirilib ki, xəsarət alanlardan biri hamilə qadın olub. Həkimlərin səyinə baxmayaraq, yaralılardan biri də sonradan xəstəxanada dünyasını dəyişir. Bugün saat 7:40 radələrində yol nəqliyyat hadisəsindən sonra bizim xəstəxanaya 9 yaralı qəbul olunmuşdur. 9 yaralıdan 4-ünün vəziyyəti ağır, 1-ünün vəziyyəti aqanal vəziyyətdəyir. Aqanal vəziyyətdə olan xəstəyə bütün reanimasyon tədbirlərimizə baxmayaraq dünyasını dəyişdi. 4 xəstəmizin ikisi Bakı şəhərinə təxliyə olundu. Hadisə zamanı dünyasını dəyişənlərdən ikisi Mercedes Vita markalı avtomobilin sərnişinləri, müəllimlər Aygün İsmailova, Aygün Vəliyevadır. Qəzada dünyasını dəyişənlərdən biri isə Opel markalı avtomobilin sürücüsünün anası Siyəzən şəhər sakini Qənimət Hümbətovadır. Hazırda faktla bağlı araşdırma aparılır. Siyəzən rayonunun Beşdam kəndi ərazisində Mercedes və Opel markalı nəqliyyat vasitələri toqquşub. Qəza nəticəsində 3 nəfər ölüb, 7 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri ilə xəstəxanaya yerləşdiriliblər. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb və araşdırmalar davam etdirilir. Emin Kərimov, Müşavə Mikayıl qızı, Çingiz Qədimov, Dünya TV.